Hər kəs salamlar dostlar, mən Şamil Mehdizadə. Bugünkü videomuzda dünyada bir saniyə ərzində nələr baş verə bilər, o haqda öyrənəcəyik. Bir saniyədə 384 insan sevgi təklif edir. 5 uşaq doğulur, biri ağ, ikisi qara, ikisi isə aziyatdır. 7000 Coca-Cola içilir. 50 kofe, 14 çay içilir. Hal-hazırda 2 milyard insan internetdə oturub. Hal-hazırda 1 milyon 400 min insan YouTube-da videoya baxır, 2 milyonu televizora baxır, 39 min insan isə kitab oxuyur. Hal-hazırda dünyanın 1% piyandır, 1,5 milyonu isə siqaret çəkilir, 2 nəfəri isə hər saniyə ölür. Bu günlük bu qədər dostlar. Video xoşunuza gəldisə like atmağı, xoşunuza gəlmədisə dislike atmağı unutmayın və hələ də kanalıma abunə deyilsinizsə, abunə olmağı da unutmayın və mənə dəstək olaraq videonu da paylaşın. Bu günlük bu qədər. Sağ olun, yenə görüşərik.